Əziz izləyicilər, bugünkü dərsimiz cümlə üzvləridir. Ümumiyyətlə kəsən dəfəki dərsimizdə demişdik ki, cümlə bitmiş bir fikri ifadə edən sözlərə və ya söz birləşməsinə cümlə deyilir. Cümlə müəyyən söz və söz birləşmələrindən ibarətdir ki, bunlar da cümlə üzvlərini əmələ gətirir. Yəni bir-biri ilə məna və qrammatik cəhətdən bağlı olan, müəyyən suallara sintaktik suala cavab verən sözlərə və ya söz birləşmələrinə cümlə üzvləri deyilir Azərbaycan dilində. Cümlə üzvləri ümumiyyətlə 2 yerə bölünür. Cümlənin başı üzvləri bir də cümlənin ikinci dərəcəli üzvləri. Cümlənin baş üzvləri və ikinci dərəcəli üzvləri cüzlərinə aiddir. Mübtəda və xəbər. Mübtəda və xəbər cümlənin baş üzvləri sayılır. İkinci dərəcəli üzvlərə isə təyin, tamamlıq və zərflik aiddir cümlənin ikinci dərəcəli üzvləri. Təyin, tamamlıq səflik. Ümumiyyətlə cümlə üzvlərinin müəyyən şərti işarələri var ki, həmin şərti işarələrlə cümlə təhlil eləyəcək qeyd olunur. Mütəda xəbər iki düz xətt, təyin dalğalı, tamamlıq qırıq-qırıq, səflik -qırıq, isə dalğalı və düz xətt şəklində işarə olunur. Cümlənin baş üzvlərindən olan mübtəda. Mübtəda nədir? Ümiyyətlə cümləni təşkil edən, cümlənin yaranmasında ən əsası rolu olan cümlənin baş üzvləridir. Cümlənin baş üzvləri mübtəda və xəbərdir. Cümlənin ən müstəqil üzvü, heç bir cümlə üzündən asılı olmayan üzvü mübtədadır. Cümlənin baş üzvü olub, hərəkət və əlaməti xəbərlə müəyyənləşdirən şəxsi və ya əşyanı bildirir. Məsələn deyirəm ki, mən çəndə gedir. Cümlənin mübtədası həmişə adlıq halda olur. Bu demək deyil ki, adlıq hal həmişə mübtəda olmalıdır. Xeyr. Mübtəda sadəcə həmişə adlıq hal olur. Suallar isə kim, nə, hara. Ümumiyyətlə kim, cümlədə kim, nə və hara suallarına cavab verən sintaktik cəhətdən bu suallara cavab verən söz sözlər, yəni cümlə üzləri mübtəda sayılır. Həmişə ismin adlıq halında olan söz və ya söz birləşmələrindən ifadə olunur. Cümlənin ən müstəqil üzvüdür, heç vaxt heç bir cümlə özvündən asılı olmur. Yəni cümlədə haqqında danışılan əşyanı və ya şəxsi bildirir. E Cümlədəki mübtəda nı tapa, taparkən sadəcə bu suallara cavab verəm. Bu suallar vasitəsilə mübtədanı rahatlıqla tapa bilərik və adlıq halda olan sözlərdir. E, mən kəndə gedirəm. Gedirəm kim? Mən. Yəni ismin adlıq halında olan, ismin sualına cavab verən, yəni kim sualına cavab verən cümlə üzvü mən. Burada mən cümlənin mübtədası sayılır. Digər bir baş üzvü isə Cümlənin xəbəridir. Cümlənin xəbəri ikinci baş üzvü olub, haqqında danışılan mübtədanın, e, yəni haqqında danışılan e, daha çox cümldədə mübtədadır. Mübtədanın hərəkət və ya əlamətini bildirən cümlə üzvüdür. Ümumiyyətlə xəbər özü də iki yerə bölünür. İsimi xəbər və fiili xəbər. Cümlə ki, ə, xəbər iki xəbərə bölünür. İsimi xəbər və feili xəbər. İsimi və feili xəbər nədir? İsimi xəbər ism, sifət, say, əvəzlik, sərfl, mastər, feili sifət 1 2 3-cü növ ismin birləşmələr mürəkkəb adlara xəbərli şəkilçisi, xəbərlik şəkilçisi və ya idi imiş hissəti artırmaqla düzəlir ismi xəbər. Məsələn deyirəm ki bu kitab maraqlıdır. Yəni xəbərin ən əsas xüsusiyyəti xəbərli şəkildənə işlənməsidir və haqqında danışılan şəxsi və ya əlaməti, hadisəni bildirməkdir, hərəkəti bildirməkdir. Bu kitab maraqlıdır. Burada xəbər şəkilsiz bu, söz Maraqlıdır sözü. Bu kitab maraqlıdır. Maraqlıdır. Yəni burada bu ismi xəbər sayılır çünki maraqlı necə sifətə artırılan şəxşəkil ilə işlənmiş cümlə üzvüdür. Xəbəri tapdıqdan sonra mübtədanı tapmaq daha rahatdır. Cümlədə ən birinci xəbəri tapmaq daha məsləhətlidir ki, daha sonra digər cümlə üzvlərini rahatlıqla tapmaq olar. Maraqlıdır. Nə maraqlıdır? Mübtədanın sualını xəbərə verib o dəqiq mübtədanı tapa bilərik. Maraqlıdır. Nə? Kitab Deməli, cümlənin xəbəri maraqlıdır. Kitab isə cümlənin mübtədasıdır. Və ya da ki, deyək ki, məsəllə ifadə olunur. Mənim arzum oxumaqdır. Cümlənin xəbəri oxumaqdır. Nə? Nə oxumaqdır? Mənim arzum. Deməli, oxumaqdır cümlənin xəbəri. Mənim arzum isə cümlənin mübtədasıdır. Yəni e, fərq yoxdur. Bu iki hissələrdən hansı biri iləsə işlənə və xəbərli şəkilçi idimiş izaci artırılmış sözlər daha çox isim xəbər sayılır. Feli xəbər isə felin təsriflənməyən formaları ki var idi: əmr, arzu, lazım, vacib, şərt. Felin xəbər şəkli raziya oloji birləşmə. Yəni bunlara xəbərlik şəkilçisi və ya idi imiş hissəcikləri artırmaqla düzəlir. Məsələn deyək ki, əmr şəklində yazılan cümlə Sava dərsini oxu. Cümlənin xəbər. Oxu. Əmr şəklində olan felə xəbərdir. Oxu kim? Sən. Bu cümlənin mübtədası yoxdur. Və ya yox ota ki vaजिब şəkli ilə cümləşdirək. İşimi bu gün bitir məliyəm. İşimi bu gün bitirməliyəm. Bitirməliyəm. Kim? Mən. Bu cümlənin mövzudası yoxdur. Yəni bəzən ola bilər ki, cümlənin mövzudası buraxılmış olsun. Ümumiyyətlə əgər sözə idi imişisəciklər artırılıbsa, bunlar heç vaxt cümlənin təklikdə xəbəri olmur. Mütləq özündən əvvəl işlənən sözlə birləşərək birlikdə xəbər vəsifəsini çıxış edir. Yəni tək e, heç zaman xəbər kimi onları e, cümlənin xəbəri götürə bilmərik. Məsələn deyirəm ki bu gözəl söz idi. Yəni cümlənin hissəciyi olan idi-ni təkcə götürə bilmərik. Söz idi. Nə bu? E, nə nə söz idi bu? Yəni cümlənin xəbəri götürəcəyimiz. Idi hissəciyinə işlənən sözü idi-ni heç vaxt təkliyikdə xəbər götürə bilmərik. Sadəcə ikisini bir yerdə götürə bilərik. Bir də ki, e, feili xəbərlər də, cümlədə işlənən feillər ki var dilimizdə. Bu feillər Adətən e, yanındakı f ilə bir yerdə işlənərək x-i birlikdə cümlənin xəbəri olurlar. Yəni təklikdə bunu cümlənin xəbəri götürə bilmirik. Məsələn, o böyüklərə hörmət edir hürmət edir kim o? Yəni edir, nə edir? Hürmət edir. Bu formada təhlil eləyə bilmirik. Hürmət edir ikisi bir yədə götürülür. Daha çox all eat bil qıl. Ümumiyyətlə all eat bil qıl e, feillərinin təklikdə işlənmə məqamları ki, var idi. Digər videomuzda onu qeyd etmişdim ki, yəni hansı məqamlarda bu sözləri təklikdə götürüb təhlil eləyə bilərik. Adətən amma işləndiyi sözlə ikisi bir yerdə cümlənin xəbəri işlənir. Yəni təklikdə xəbər kimi işlənə bilmir. Digər bir qeyd isə dilimizdə bəzi sözlər var ki, var, lazım, gərək, yox, bəs mümkün. Bu tip e, sözlər ki var, bunlar e, suala cavab vermir, amma təklikdə işlənərək cümlənin ismi xəbəri ola bilər. İsmi xəbər olur, amma heç bir suala cavab vermir. Məsələn deyirəm ki, onun yaşıl köynəyi var. Var. Nə var? Onun yaşıl köynəy. Yəni heç bir suala cavab vermədən cümlənin ismi xəbəri kimi işlənə bilər. Yuxarıdakı deyirəm ki, həyəttə heç adam yox idi. Yox idi nə? Adam. Yəni heç bir suala cavab vermədən ismi xəbər vəzifəsində işlənə bilər. Biz sizinlə keçən dərsimizdə uzlaşma əlaqəsinə keçmişdik. Dedi ki, uzlaşma əlaqəsi mübtəda və xəbərin arasında olur. Bir də ikinci və üçüncü növ təyni söz birləşmələrinin arasında. Uzlaşma bəzən mübtəda və xəbər kəmiyətə görə də uzlaşır. Amma bəzən bəzən bu uzlaşma pozula bilər. Üçüncü şəxsdə bu uzlaşma pozula bilər. Üç məqamda pozula bilər. Əgər ki mübtəda insan anlayışı bildirirsə, Müftəda insan anlayışı bildirirsə və cəm dədirsə, xəbər də mütləq cəm də olmalıdır. Məsələn, deyirəm ki, qonaqlar gəldilər. Müftəda insan anlayışı bildirirsə, cəm dəsə, xəbər də üçüncü şəxsin cəmində olmalıdır. Əgər ki müftəda Heyvan baya quş anlaşı bildirən sözlərlə işlənirsə, heyvan anlaşı bildirirsə, cəmədədirsə, xəbər həm cəmdə işlənə bilər, həm təkdə işlənə bilər. Yəni hər ikisi işlənə bilər. Məsələn deyirəm ki, atlar qaçır və yaxud da qaçırlar. Yox, əgər Mübtəda cansız əşya bildirirsə, cansız ə, əşya anlayışı bildirirsə və cəm dədirsə, xəbər təkdə işlənir. Kəmiyyətə görə pozulur, ə, lakin qaydaya əsasən cansız əşya bildirirsə mübtəda cəm dədirsə, xəbər təkdə işlənir. Məsələn deyirəm ki, göylər dumanlandı. Köylər dumanlandılar desək səhv olacaq. Və ya ota ki binalar tikildi. Tikildi nə binalar? Dumanlandı nə? Köylər. Yəni müftəda cansız əşya anlayışı bildirirsə, tək cümlətsə xəbər tək də işlənir. Burda kəmiyyətə görə uzlaşma pozulsa da, bu bizim dilimizin qrammatik normasını pozmuş hesab olunmur. Sadəcə burada kəmiyyətə görə uzlaşma pozulur. Yəni bu 3 məqamda kəmiyyətə görə uzlaşma pozula bilər.